oğlunu çağırır, o isə nə eşidir, nə də cavab verir. Qızının qarşısından keçir. Ona fikir vermir, ona dönüb baxmır. Onlar virtual aləmdə ətrafdakılardan təsdiq olunublar. Elektron oyunlar aləmində. Böyüklər də, cavanlar da onunla asıllığa çevrilənə qədər saatlarla oynamaq hərysinə düşər oldular. Onlar elektron oyunların əhatə etdiyi ciddi təhlükələri dərk edə bilərlər. Oyunlardan elələri var ki, orada bütləri və xaçları tərzim etmək kimi şirklər vardır. Ayşədən radiyallahu anha gələn hədisdə buyurur: Peyğəmbər sallallahu alayhi və sallam evində xaç olan nəsə görsəydi, onu ləğv edərdi. Bəzilərində isə sehr və sehrbazlıq da vardır. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: Yedi həlak edən şeydən uzaq durun. Allah'a şərik qoşmaq şəhər və s. O cümlədən çılpaqlıq və əxlağı pozan və ədəbsizliyə dəvət edən səhnələr vardır. Uca Allah demişdir: "Mümin kişilərə də ki, harama baxmayıb gözlərini aşağı diksinlər və cinsiyyət üzvlərini zinadan qorusunlar. Bu onlar üçün daha təmiz olar. Şübhəsiz ki, Allah onların nə etdiklərindən xəbərdardır." O həm də uşağı reallıqda olmayan Fogel təbiî güclərə malik yad planetlər kimi ilüzyyalar və fantaziyalar aləmi ilə tərbiyələndirməklə onun fitrətini korlayır. Onun mənfi təsirlərindən biri də uşaqların qəlbində şiddət və aqressiyaya səbəb olmasıdır. Bu da onların arasında qumarda olduğu kimi nifrət yaradar. Onlar sağlamlığa, sinir pozğunluğu, əzaların titrəməsi, bel ağrısı, eşitmə və görmə zəifliyi kimi zərər də verir. Bu da psixi pozğunluqlara, autizmə və depressiyaya səbəb olur. Bunun vaxt itkisi və vacibatlardan yayınmağı da heç kimə sül deyil. Şeyhülislam İbn Teymiye rahimehullah demişdir. Allahın əmirlərindən yayındıran alışveriş, ticarət kimi hər şey özü özlüyündə haram olmasa belə onu etmək qadağandır. Şəriət hüququnda istifadə olunmayan Hər cür əyləncə və digər oyun üsullarına gəlincə, bunların hamısı haramdır. Odur ki, diqqətinizi yayındıran şeyləri tərk edin və sizə fayda verən şeyləri edin. Və bilin ki, həyatınız üçün cavabdeh olacaqsınız. Peyğəmbər sallallahu alayhi və sallam buyurub: "Qiyamət günü qulun ömrünü nə ilə keçirdiyi, elminə əməl etdiyi, malını haradan qazanıb, hara xərclədiyi" və bədəninin sağlamlığı barədə soruşulmayınca ayaqları yerindən tərpənməz.